Hörmətli izləyicilər, Nizami və Nəsim məktəbinin yaxınlığında həyət evi satılır. Gördüyünüz bu evdir. Torpağı deməli 5 sotdan yuxarıdır. Geniş bir həyəti var. Baxa bilərsiniz. Qupçalıdır. Həm torpağın, həm evin sənədi var. Həyət hissəsi genişdir. Evin yanında da torpağı var. Nizami məktəbinə yaxın bir ərazidir. Nəsim məktəbinə də yaxındır. Bura evin giriş hissəsidir. Bura balkonudur. Terasıdır. Buradan keçirik evin içərisinə. Bura evin zalıdır, qonaq otağı. Bəzi əşyalar qiymətə daxildir. Evdə qalacaq. Zal, mətbəx, studiyadır. Burada TV stentidir. Patolog yığma ekrandır. Mətbəx mebeli qalacaq evdə. Bəzi əşyalar qiymətə daxildir. Evdə qalacaq. Mətbəxdən də terasa çıxışı var. Burada deməli koridordur geniş. Bu hissəsi koridorudur. 2 metranın koridorudur. Pol istipoldur hər tərəfi, kombi sistemidir ev. Burası solda sanitar qovşağıdır. Bura hamamıdır. Buradan keçdik. Yataq otaqlarıdır. 3 yataq otağı var. Bura birinci yataq otağı. Otaqlar hamısı genişdir, işıqlıdır. Buradan keçdik. İkinci yataq otağı. Bu hissəsində qardırobudur. Buradan keçdik. Üçüncü yataq otağı. Gördüyünüz bu ev satılır. Qiyməti videonun altında qeyd olunacaq. Bəzi əşyalar qiymətə daxildir. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.